Salam əziz izləyicilərim, hamınızı salamlayıram, kanalımda xoş gördük. Bugün sizinlə çiyələkdən sərinləşdirici bir içki hazırlayacağıq. Çiyələk lazım olacaq bizə, aş üzəndə səliqə ilə təmizlədikdən sonra aş üzəndə çiyələkləri yumuşam. Bir limon lazım olacaq, limonu sodalı su ilə yaxşıca yumuşam. İlk əvvəl limonumuzu doğrayaq. Yaxşı olar ki, limon çəyirdəklərini çıxardasınız ki, kompota acılıq verməsin. Əziz izləyicilərimiz, bizə yarım limon bəs eləyəcək. Çünki mən 3 balon götürürəm. 3 balon kompot eləyəcəm. 4 limon dilimləri düşür hər balona. Və hər balonumuza yarım kiloya qədər 400-450 qram. Çiyələk əlavə edirik. Və hər balonumuza 200 ml-lik stəkanla 2 stəkan şəkər tozu əlavə edirik. Və üzərinə çaydandan qaynar-qaynar su əlavə edirik. Əvvəlcədən qeyd edeyim ki, mən bankaları sterilizə eləmişəm. Qapaqları da sterilizə edirik qaynar su ilə. Qaynar suyu əlavə etdikdən sonra gözləmirik. Qapağı bağlayırıq. Balonu baxın bu şəkildə biraz yelləyirik ki, şəkər tozu hər tərəfə yayılsın. Ən sonda yenidən isti ədyal ilə örtürük və bir sutka saxlayırıq.